Son kadr dəyişikliklərinə sizin münasibətiniz, bunu islahat sayırsınız yoxsa yer dəyişmə? Ümumiyyətlə, islahat olması yaxşı şeydir. İstənilən dövlətdə durğunluqdan çıxmaq üçün islahat xarakterli işlər görülməlidir. Bunlar kadr dair də ola bilər, iqtisadi islahatlar da ola bilər, hüquqi islahatlar da ola bilər və bunlar çox vacibdir. Və Azərbaycanın da həm kadr islahatına ehtiyacı var, həm hüquqi islahatlara ehtiyacı var, həm iqtisadi islahatlara ehtiyacı var. Və ən əsası isə bizim mənəviyyat sahəsində islahatlara böyük ehtiyacımız var. Yəni, milli mənəvi dəyərlərimizin yunması, aşınması prosesi gedir təəssüf ki. Və bunun qarşısını almaq üçün də dövlətin özünün bir proqramı olmalıdır. Dövlət özü bütün dünyada da buna həmişə nəzarət edir və milli bizim vəzifələrimizdən biridir. Təəssüf ki, həmən, bax, Bion Primakovun yubileyinin keçirilməsi və Azərbaycanın milli tarixində olan mühüm hadisələrin yaddan çıxarılması, bunlar hamısı milli mənəvi dəyərlərin aşınmasının bir nümunəsidir. Və ona görə də həmən islahatlara ehtiyac var. İndi biz bəyən edə bilərik, bəyənməyə edə bilərik, ancaq istənilən dəyişiklik həmişə müsbət nəticələrə, hərəkətliliyə gətirib çıxarır. O hərəkətsizlik durğunluğa, bataqlığa gətirib çıxarır və onun nəticəsi də olur ki, insanlar bir yerdə otururlar, heç fikirləşmirlər ki, buranı nə vaxtsa tərk eləməlidirlər, arxayınlaşırlar, deməli, onda inkişaf da olmur. Hərəkətlilik və hansısa vəzifədə oturan insanların öz arxasında öz rəqibinin nəfəsini hiss eləməsi onu hərəkətə məcbur edir. O baxımdan yaxşıdır. Verilişi tam izləmək istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın ki, verilişlərimizdən və videolarımızdan anında xəbəriniz olsun.